Eşk olsun, var olun. Buyursunlar qonaqlarımız. Axşamınız xeyir olsun. Eşk olsun. Xoş gördük bütün bu məclisə dəvət alıb sahib gələnləri. Allah Cəmil qardaşımızın balasını xoşbəxt eləsin. Yarayanlardan olsun inşallah. Onun ailəsinə göz aydınlığı verirəm. Bir. Allah Teala bu məclisdə iştirak edənləri, hansısa səbəblərə qora iştirak edə bilməyənləri hamısının qapısında şahtlıq qismət eləsin inşallah. İlham Səliyanlıdır, Səliyan Fəxri, Meyxana ustası. Allah canım var eləsin. Mətiş Naxçıvanlıdır, qəşəng sənətkar xanım. Zaur İntizardır, Ramil Dağlı balasıdır, Xızılı balası. Xızı pələngi deyirlər ona o anlıqda. Rəşaddan sonra Xızı tərəfdən Ramin qardaşımız gəlir. Aqil Səliyanlıdır, məndəki Ruslan Ələt. Bu günləri inşallah sözlə, sənətimizlə, qulluğuzla yox, çalışacaq ki, hamımızı feyziyab edək. Xoş gəlmişsiniz siz də qardaşlar, hanım xoş gəlmişsiniz. Allah canınızı var eləsin ki, dəvətimizi, təklifimizi qəbul edib siz də gəldiniz. Bu gün Cəmil qardaşımızın balasının məclisini inşallah sözlə bəzəyəcək. Xahiş edirəm o vilkaları, qaşıqları qoyaq yerə. Bir dənə eşqin malını alqışlayaq, ürəkdən alqışlayaq. Allahın huzurunda şahid olsun. Buyurun, ürək sözlərinizi deyin. Allah mübarək eləsin. Allah Taala Cəmil olan övladların ümidaq eləsin. Allah daili əmli böyütsün inşallah. Bütün Azərbaycana şahidlik yaraşır. Ümumiyyətlə Səliyana şahidlik yaraşır. Şahidliklərdə görüşək inşallah. Ya Allah, axşamınız xeyir olsun. Mən birinci növbədə bu cənub bölgəsinə gələndə birinci Səliyandan başlayırsam. Ona görə də bütün Səliyanları bu Parsa Xalaz kəndini salamlayıram. Allah Taala həmişə bu kənddə şadlıq qismət eləsin. Bu günləri də bizim qardaşımızın, Cəmil qardaşımızın gül balası, eşqinin müsəlmansılığa qədəm qoyan bir günüdür, şeytanın zəncirlənməsidir. Cəmil, bu gün sənin qulluğundayıq. Neyinki səni? Bütün bu məclis iştirakçılar, Səliyanlığa qulluğundayıq. Qalan təbrikləri də inşallah meyxana ritmi üstündə deyərik. Buyur. Mən də öz adımdan təbrik edirəm. Xoş gəlmişik, xoş gəlirsiniz. Allah bütün hamının qapısında yəni şadlıqlar qismət eləsin. İnşallah böyük toyuna yığışarıq. İnşallah gözəl bir meyxana ilə. Mən də təzə yəm, yeni yəm, yəni pis də olsa, yaxşı da olsa, yəqin ki, qəbul edərsiniz. Biz də gəldik, ləzzət oldu bu yerdə. Xoş arzı, xoş niyyət oldu bu yerdə. Biz də gəldik, ləzzət oldu bu yerdə. Xoş arzı, xoş niyyət oldu bu yerdə. Xoş arzı, xoş niyyət oldu bu yerdə. Mətiş naxçıvanlı şirin kəlamdır. Hər kəsə bir salam verin məqamdır. Cəmil qaqaş dosta sadiq adamdır. Bu cür oğla diqqət oldu bu yerdə. Xoş arzı, xoş niyyət oldu bu yerdə. Xoş arzu, xoş niyyət oldu bu yerdə. Xoş arzu, xoş niyyət oldu bu yerdə. Xoş arzu, xoş niyyət oldu bu yerdə. Ət diyə meyxanəni dirçəlmişik. Sənətkar ad ilə yüksəlmişik. Biz Cəmilin adını deyib gəlmişik. Gör necə ünsiyyət oldu bu yerdə. Gör necə ünsiyyət oldu bu yerdə. Xoş arzu, xoş niyyət oldu bu yerdə. Xoş arzu, xoş niyyət oldu bu yerdə. Aləmi bir-birinə dedim qat ginən. Söhbəti ortalıqda fırlat ginən. Manahtıq nədir sən olmaq at ginən. Çətin bir də fürsət oldu bu yerdə. Çətin bir də fürsət oldu bu yerdə. Xoş arzu, xoş niyyət oldu bu yerdə. Müsləmanın hər işində əvvəl.
xoş niyyət oldu bu yerdə. Mən şairəm, meyxananın bazıyam, elə bir vahidin obrazıyam. Ay saryanlılar sizdən razıyam, qarşılıqlı hörmət oldu bu yerdə. Qarşılıqlı xoş niyyət oldu bu yerdə. Gözümün qarasına düşmə yatın, həyatın çıxır çalasına. Cəmil bugün toy eləyir balasına. Bizlərə məsuliyyət oldu bu yerdə. Bizlərə məsuliyyət oldu bu yerdə. Bir-birinə niyyət oldu bu yerdə. Cəmil elə bilmən özüm yalandı. Evladulaq bu gün doydu nişandı. Bu kəbnəm evi gözəl restorandı. Həmşə toy ziyafət oldu bu yerdə. Həmşə toy ziyafət oldu bu yerdə. Bizə asabı hörmət oldu bu yerdə. Bilirik hansı ünvana gəlmişik biz. Cəmilin adına meydana gəlmişik biz. Bir aldakı səlyana gəlmişik biz. Əcəb yerim cənnət oldu bu yerdə. Əcəb yerim cənnət oldu bu yerdə. Ən yaxşı deyir sən ay qardaşım nəsə. Ruslan qızlı bir tutmayım durmisə. Qardaşım ildırım gəlib məclisə. Kam bir ildırım gəlib məclisə. Xıdırlıdan dəvət oldu bu yerdə. Xıdırlıdan dəvət oldu bu yerdə. Xoşum gəldi səndə olan söhbətə. Sən bu günü yazılıb qismətə. Sən ki bu səlyanı bənzətdün cənnətə. Ölənlər və rəhmət oldu bu yerdə. Ölənlər və rəhmət oldu bu yerdə. Gözəl toy ziyafət oldu bu yerdə. Başqa cürünə sürmürəm, yaxşı adamı vırmıram, öldürmürəm. Bostansı elmin ardadı görmürəm, şabaş atmaq adət oldu bu yerdə. Şabaş atmaq adət oldu bu yerdə, xoş arzu xoş niyyət oldu bu yerdə. Şirmə arfi salırıq zəhmətə, şirmə arfi salarıq zəhmətə. Biz oyla başladıq bu ünsiyyətə. Arif özümü ekmeğinə xəlvətə. Adva bu söz söhbət oldu bu yerdə. Adva bu söz söhbət oldu bu yerdə. Həmşə olub həya bizim ar bizim. Ömür verilməyibdir təşrar bizim. Xıdırlıdan Hüseynimiz var bizim. Adım deyim fürsət oldu bu yerdə. Çəkirəm adım fürsət oldu bu yerdə. Xoş arzu xoş niyyət oldu bu yerdə. Xoş arzu, xoş niyyət oldu bu yerdə. Pərvanələr dövrə vurar çırağı. Şair baxar, sonra gələr marağı. Adaşımıza oru çağırım qabağı. Bəlkə sənə zəhmət oldu bu yerdə. Bəlkə sənə zəhmət oldu bu yerdə. Ruslana sən nəymətinə turdadı. Axşamacan yetim vurha vurdadı. Elə ki eşitdim Hüseyin burdadı. Qollarımda qüvvət oldu bu yerdə. Qollarımda qüvvət oldu bu yerdə. Xoş arzu, xoş niyyət oldu bu yerdə. Həmişə düz adət oldu bu yerdə. Sizə baxanda bir balaca canlıyam. Bağışlayın biraz həyatım. Biləm bilirim əkişim axtıvanlıyam. Mən sözümə diqqət oldu bu yerdə. Xoş arzu, səliqə səhmanım. Aşıqlar diyarı gözəl səlyanım. Çox qonaqlar əlbət oldu bu yerdə. Çox qonaqlar əlbət oldu bu yerdə.
şair gərək mənalı söhbət etsin. Toyda bütün qardaşa niyyət etsin. Allah obri balalara qismət etsin. Bugün eşqin sünnət oldu bu yerdə. Bugün eşqin sünnət oldu bu yerdə. Xoş arzı, xoş niyyət oldu bu yerdə. Cəmil balonsun qurulubdu tədbir. Qonaqlar bun adını çəkək bir bədir. Qonaqlar bun adını çəkək bir bədir. Sənin toyundadır Həbib komandir. Sənin toyundadır Həbib komandir. Belə də yaxşı xidmət oldu bu yerdə. Belə də yaxşı xidmət oldu bu yerdə. Xoş arzı, xoş niyyət oldu bu yerdə. Gözümün qaşını qurutma, onun qonun cəmil tərəfini tutma. Səlyan kriminalli olub unutma, Cavanşirlə hikmət olub bu yerdə. Cavanşirlə hikmət olub bu yerdə. Gözəl toy ziyafət olub bu yerdə. Eşqin qala sünnət olub bu yerdə. Biz həmişə arxadayaq gəlmişik, Səlyan əhlinə bir soraq gəlmişik. Fıratman Gəncəliyə qonaq gəlmişik. Haçan ki ziyafət oldu bu yerdə. Haçan toy ziyafət oldu bu yerdə. Xoş arzu, xoş niyyət oldu bu yerdə. Mən canımda olmayacaq təlaşlar. Mən canımda olmayacaq təlaşlar. Ortalığa salmaram ixtişaşlar. Qulluğumuzdadır yaxşı ağaçlar. Hamıya istirahat oldu bu yerdə. Hamıya istirahat oldu bu yerdə. Qafiyələr var hələ muskaynudu. Qafiyələr var hələ muskaynudu. Bəyin də adına söz basqan alnudu. Bu düz deyil Səlyan kriminalnudu. Nağarda axtar ded oldu bu yerdə. Nağarda axtar ded oldu bu yerdə. Qonaq gələk həmşə doğma Səlyana. Qulluq edək qardaşa qardaş yana. Eşqin balı üçün deyirik meyxana. Alqışla müşayət oldu bu yerdə. Alqışla müşayət oldu bu yerdə. Əzrə sənin sözün gəlib buyur var. Bu meyxanadır sözlərdə vur ha vur var. Hələ burada bir polis zaur var. Şöhrət oldu bu yerdə. Təmiz arzu niyyət oldu bu yerdə. Ey ay yaradıb güclü yarış deyirlər. Halımı edib qarış qarış deyirlər. Məlahət bahçı var malış deyirlər. Ona da bir məhəbbət oldu bu yerdə. Ona da bir məhəbbət oldu bu yerdə. Xoş arzu, xoş niyyət oldu bu yerdə. Görmə gözəl adət oldu bu yerdə. Meydan qurmusam belə meydan deyil. Bura sayandı çox da Süleyman. Bura sənə görə elə belə restoran deyil. Gör nə gözəl banket oldu bu yerdə. Xoş arzu, xoş niyyət oldu bu yerdə. Gəlin sizinlə de yanaq təmbətən. Yaxşı deyəm mən sənə deyim məsələ. Kənd sevətin müqavir görmürəm mən. Bugün yerin xəlvət oldu bu yerdə. Kənd sevəti qağaşmı görmürəm mən. Deyəsə yerin xəlvət oldu bu yerdə. Görmə gözəl niyyət oldu bu yerdə. Mən demərəm ay zəl alan can durub. Ortalıqda məclis meydan durub. Qulluğumuzda hamı mehriban durub. Qulluğumuzda hamı mehriban durub. Nə qəm nə də həsrət oldu bu yerdə. Nə qəm nə də həsrət oldu bu yerdə. Çox gözəl ziyafət oldu bu yerdə. Çox gözəl ziyafət oldu bu yerdə. Buna toyğa təmiddün cavan insanları. Toyğa təmiddün cavan insanları.
insanları, həmçinin də mehriban insanları, həmçinin də mehriban insanları, birləşdirdim müsəlman insanları. Gör nə gözəl vəhdət oldu bu yerdə, gör nə gözəl vəhdət oldu bu yerdə. Aramin deyib kufletinə bənd salıb, Farsa xalajda salamlar kənd salıb, Cəmil ata çayma gəlib qənd salıb, mənim çayım şərbət oldu bu yerdə, mənim çayım şərbət oldu bu yerdə. Farsı xoş niyyət oldu bu yerdə, görməcəsən adət oldu bu yerdə. Allah eşit.